Azərbaycan xalq artisti, teatr və kino aktrisası Afaq Bəşir qızı Səfərova 1955-ci ilin bu günü Bakıda böyük Azərbaycan aktyoru Bəşir Səfərovunun ailəsində anadan olub. 1962-ci ildə 31 saylı orta məktəbin 1-ci sinifinə gedib. 1972-ci ildə 20 saylı orta məktəb bitirib. Sənədlərini Azərbaycan Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinə verib, lakin müsabiqədən keçməyib. Bir müddət Tibb İşçilər Mədəniyyət Evinin Dram Dərnəyinə gedib. 1974-79-cu illərdə Azərbaycan Dövlət İncəsənət İnstitutuna təhsil alıb. Aktrisalıq fəaliyyətinə 1973-cü ildə Lənkəran Dövlət Dram Teatrında başlayıb. 1975-1989-cu illərdə Sumqayıt Dövlət Dram Teatrında çalışıb. Bəxt Üzüyü tamaşasında və Eyni adlı filmdə yaratdığı Söylü obrazı ona ümumxalq sevgisi qazandırıb. Azərbaycan teatr və kino sənətinin inkişafında xidmətlərinə görə Qızıl Dərviş mükafatı, Şöhrət ordeni, Prezident mükafatı və Azərbaycan Respublikası Prezidentinin fəxri diplomu ilə təltif edilib. Prezident təqaüdçüsü Afaq Bəşir qızı hazırda Azərbaycan Dövlət Akademik Musiqili Teatrda çalışır. Lədin, quva alması, quva alması, dadı yoxdur. Üç gün almanı yiyib qutarıb, indi deyir dadı yoxdur. Buraya bax, he, mənim ağzımın dadını məndən yaxşı mı bilərsən? Ay! Ona bax, nə tər burnunu sallayıb oturub, Maif Qasım kimi. Sən canlı olub, söyünəm acıqlanıbsan. He. Sən fikir vermə. Nəyə? Olur ərdən. Nə olub, iyi? İki uşaqdan sonra bir bunu qoruyub saxlaya bilmişəm. Qalmırdı. Bu da... Yenə şükür elə. Yenə şükür elə o gözə görünməzə. Deyir öynündür. Deyir öynündür, ey yatı. Deyir başına bir qar yatı. Anlaşı var.